Bugünkü qonağımız Bioloji Təbabət Klinikası nevroloq osteopatı Aygün Məmmadovadır. Salam doktor. Salam. Doktor, hal-hazırda ölkəmizdə ali təhsil müəssisələrinə imtahanlar həyata keçirilir. Abituriyent adını qazanmaq üçün tələbələr imtahan öncəsi və imtahan sonrası stres və həyəcan keçirir. Bu baxımdan bu abituriyentlərə nə məsləhət görərdiniz? Həqiqətən də elədir. Nəinki tələbələr, hətta onların valideynləri onlardan da demək olar ki, çox narahat olurlar, onlardan da az həyəcan keçirtmirlər. Bu səbəbdən alman istehsalı olan, həm də stres hormonu olan kortizolun səviyyəsini normaya salan yeganə bir preparat var ki, o da neuroxandır, təbii tərkiblidir, heç bir öyrəşmə halı vermir, əks təsiri yoxdur, yaş həddi yoxdur və dərmanı da müəyyən müddət qəbul edəndən sonra kəsərkən heç bir əks təsir göstərmir. Çox gözəl xüsusiyyətlərindən biri də həmin preparatın dil altı sorulması və yaxud da çeynənmə şəklində istifadə olunmasıdır ki, bu cəhətdən insanlar onu hətta ciblərində və yaxud da sumkalarında gəzdirərkən su lazım olmadan həmin preparatdan istifadə edə bilərlər. Bu preparatın özəlliklərindən biri də ondan ibarətdir ki, gündüz qəbul edilən zaman bu qulluq gətirmir. Amma stresi götürür. Hətta bu preparatı istifadə edərək maşın sürmək də olar. Yəni, heç bir sürücüyə bunun əks təsiri yoxdur. Bundan başqa, axşamlar amma bu preparatı qəbul edən zamanı beynə çox sakitləşdirici təsir göstərərək və melatonin hormonu da həmin axşam saatlarında normadan artıq həzmdə olması bu preparatın təsiri nəticəsində yuxunu dərinləşdirir və insan neuroxan qəbul edən zamanı çox dərin yuxuya gedir və rahatlanır. Çünki insan normal yuxu əgər alırsa və bəzi insanlar yatır, amma səhti yuxu alır. Səhti yuxu alan insanlar yuxudan doymur. Baxmayaraq 7-8 saat yatırlar, amma yuxudan doymadıqlarından özlərini çox əzgin, əsəbi hiss edirlər. Yaddaş bozulması belə insanlarda olur, hövsələsiz olurlar. Amma neuroxan qəbulunda insan yuxusu normal olur, çünki yuxunun bütün 4 fazasının hamısı normal işləyir, dərin yuxuya gedir və oyananda artıq beyin də aydın olur, fikirləri aydın olur, dərk etməsi, verilən suallara məntiqi cavab vermə qabiliyyəti də yüksəlmiş olur. Bu baxımdan neuroxan preparatı bizim abituriyentlərə çox vacib olan bir preparatdır. Həm stresi götürür, həm normal yuxu almağa kömək edir, həm də onların beynində, hipotalamus nahiyəsində olan problemləri, yəni disfunksiyanı aradan qaldıraraq insanların diqqətinin cəmlənməsinə kömək edir, yaddaşlarını yaxşılaşdırır və verilən suallara da məntiqli cavab verməsinə yardımcı olur. Son olaraq, doktor, abituriyentləri nə arzu edərdiniz? Bütün abituriyentlərə mən birinci istədikləri demək, tədris ocağına, institutuna girməyi arzulayıram. Çünki həqiqətən də bizim gənc nəsil çox əziyyət çəkir. Bunlara hədsiz dərəcədə yüklənmələr var dərs predmetləri içərisində. Hər bir fənnin özünün sualları, onlara hazırlaşmaq var. Gənc olmalarına baxmayaraq, gecə gündüz hər bir deməli bizim uşaqlarımız oxuyurlar, can atırlar, yüksək bal toplasınlar, hər kəsə Allah çəkdiyi zəhmətinə görə qiymət versin və hamıya uğurlar arzulayıram. Topladıqları bala görə hər hansı bir yerə tək girsinlər. İstədikləri yer olmasa da belə, ondan biraz aşağı da olsa belə, onların hamısına abituriyent olmağı arzulayıram. Təşəkkür edirəm, doktor. Qeyd edək ki, bugünkü qonağımız Bioloji Təbabət Klinikasının nevroloq osteopatı Aygün Məmmədova idi. Sağ olun.